Hürmetli qonaqlar, biz istərdik ki, biraz sizin könüllərinizi musiqi ilə xoş edək və bugün daha bir dəyərli sənətkarımız, gözəl müğənnimiz bizimlədir. O da İbad müəllimi təbrik etməyə gəlib və beləliklə istərdik sözü ona verək. Oxuyur Respublikanın əməklər artisti Gülistan xanım Əliyeva. Buyursun. Xoş görmüşük əziz qonaqlar. Türkiyədən gələn qonaqlarımızla salamlayıram. İbad qardaşım, mən sənə təbrik demək istəmirəm. Sən yaxşı ki varsan. Bütün igidlərimizin, bütün qəhrəmanlarımızın simasısan bugün. Biz sənlə fəxr edirik. Və fəxr edirəm ki, mən belə bir qardaşım var və sənin kimi bir qəhrəmanı tanıyıram. Thank you.
şeyda bülbülümsün.